Seyid Elnur Yaşarovlu 1968-ci il dekabr ayının 2-də Cəlləbad rayon Privolnya kəndində müəllim ailəsində anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra Rusiyanın Talatçi şəhərində hərbi məktəbə daxil olmuş və həmin məktəbi uğurla başa vurmuşdur. Hərbi məktəbdə çalışqanlığı və bacarığı ilə digər kursantlara hər zaman nümunə olmuşdur. Məktəbi bitirdikdən sonra Elnur Arxangel silahətində hərbi hissəyə komandir təyin edilmiş və burada işləməyə başlamışdı. Həmin illərdə Azərbaycan da Qarabağ müharibəsi gedirdi. Qürbətdə çalışan Elnur bu hadisələrə بیگənə qala bilmir. Vətənə qayıdan Elnur Bakıdakı hərbi hissələrdən birinə rota komandiri təyin edilir. Xalqına xidmət etməyə başlayır. Bir müddət sonra rotası ilə birlikdə müharibə bölgəsinə yollanan komandir Beyləqan ətrafında gedən döyüşlərdə elə ilk gündən düşmənə sarsıcı zərbələr endirməyə başladı. Elnur cəphə bölgəsində olduğu müddət ərzində düşməni xeyli sayda itkiyə məruz qoymuşdu. O həm də güclü kəşfiyyatçı idi. Müxtəlif vaxtlarda düşmənin arxasına keçərək çox uğurlu əməliyyatlar aparmışdı. Belə şücaətlərinə görə Elnur Hüseynov Azərbaycan bayrağı ordeni ilə təltif olunmuşdu. Düşmənə qan udtdıran qara canavarın başına küllü miqdarda pul qoyulmuşdu. Elnur son ana qədər əsgərlərini qorumuş, onların həlak olmasına yol verməmişdi. Son əməliyyatda düşmənin snayper gülləsindən qəhrəmancasına şəhid oldu. Şəhid Elnur Hüseynov böyüyüb boya başa çatdığı Cəllabad rayon Privolnaya kəndində dəfn olundu. Privolnaya kənd tam orta məktəbi şəhidin adını daşıyır. Qəhrəmanlı qəhrəmanlarla birlikdə ölmür, əbədi yaşayır.